Azərbaycan Rusiyadan aldığı silahların keyfiyyətsiz olduğundan Rus tərəfinə öz narazılıqlarını çatdırıb. Azərbaycan tərəfi qeyd edib ki, Smerç raketləri atəş zamanı partlamır. BTR-82A modellərinin pulemyotlarının patronları hədəfə çatmır. Mi-35 helikopterlərində termobuxar tez-tez xarab olur. Hücum M və həmlə B raketlərinin avtomatik atəş sistemi düzgün işləmir. 15 saylı cəza çəkmə müəssisəsində saxlanılan Müsəlman Birliyi Hərəkatının üzvü Sahil Rızayev 15 tutqalıq karsa salınıb. Buna səbəb Rızayevin hər kəsi müxalif qüvvələrin 31 martda keçirəcəyi mitinqə çağırmasıdır. İşğal altında olan Ağdərə rayonunda avtomobilin minaya düşməsi nəticəsində 3 nəfər yerli sakin həlak olub, 2 nəfər yaralanıb. Bu barədə məlumat yayan Ermənistan mətbuatı qeyd edir ki, həlak olan və yaralananlar Böyük Britaniyanın ərazilərin minadan təmizlənməsi üzrə ixtisaslaşan Halotrust təşkilatının əməkdaşları olublar. Martın 30-unda hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə arabir yağış yağacağı, güclü şimal-qərb küləyi əsəcəyi gözlənilir.